Bu uğurlu islahat əslində öz əvvəlini 2012-ci ildən götürür, ancaq rəsmi olaraq 2013-cü ildən fəaliyyətə başlasa da, biz demək olar ki, yanvar ayında rəsmən onun fəaliyyətə başlaması münasibəti ilə bu dövlət qurumunu təbrik etmək istəyirik. Bugün bizim studiyamızın qonağı Asan Xidmət Mərkəzinin İnformasiya Təminatı Şöbəsinin müdürü Anar Hüseynovdur. Anar, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Qarşıda olan əlamətlər gün münasibətlə təbrik edirik. İşləriniz asan olsun və şübhəsiz biz istərdik ki, bir qədər yaxın keçmişə tarixə boylanaq və 2015-ci ilə nəzər saldığıda hansı məqamları xüsusilə vurğulamağa dəyər? Bəli, təbrikə görə də təşəkkür edirik. Həqiqətən də artıq yanvar ayının 15-ində belə deyim, bizim ilk istifadəyə verildiyimiz bir gün oldu. 29 dekabr 2012-ci il tarixində Cənab Prezidentin iştirakı ilə bizim rəsmi açılış mərasimimiz oldu. Amma pilot layihə olaraq biz 2013-cü il yanvar ayının 15-ində fəaliyyətə başladıq. Sabah da belə deyək də, haradasa bizim 3 yaşımız tamam olur ki, artıq biz fəaliyyətə başlamışıq. 2015-ci ilə nəzər yetirsək, əlbəttə ki, bir çox maraqlı hadisələrlə və məhsullar işlərlə yadda qalmışdı. İki asan xidmət mərkəzi istifadəyə verildi bizdə. Bərdə və paytaxtda 5 saylı asan xidmət mərkəzi istifadəyə verildi və bununla da artıq mərkəzlərimizin sayı 9-a çatdı. Həmçinin biz ilkin mərhələdə 2013-cü ildə 2 səyyar avtobusla regionlara səfər edərək vətəndaşlarımıza xidmət göstərirdiksə, artıq ötən il avtobusların sayı 10-a çatdırılmışdı və bir növ belə deyim, regionlarda artıq mərkəzləri əvəz edən səyyar avtobuslarımız müxtəlif bölgələri səfər edərək regionlarda vətəndaşlarımıza xidmət göstərir. Regionlarda olan vətəndaşlar paytaxtda yaşayanlara qısqancılıqla yanaşmasına deyək. Bəli, yəni bunun da əsas da məqsədi oydur ki, bu Cənab Prezidentin tapşırığı ilə yəni, asan xidmət mərkəzləri təsis edilmədiyi regionlarda mütləq dövlət xidmətlərinə əl çatanlığını təmin etmək üçün avtobuslar regionlara səfər etsin və regionlarda vətəndaşlarımıza da xidmət göstərsin və onlar da artıq asan xidmətlərə daha rahat çıxış əldə etsinlər. Bundan başqa bizim bir çox beynəlxalq səviyyədə mükafatlar və nailiyyətlərimiz də oldu ki, bunlardan biri də Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətlərinin təkmilləşdirilməsi kateqoriyasında ən yüksək birinci yerə layiq görülmüşdük və artıq asan xidmət modeli bir çox dövlətlər üçün bir nümunəvi model kimi həm dövlət xidmətlərinin sahəsində, həm korrupsiyaya qarşı mübarizə konteksində bir unikal model kimi təqdim olunur və biz hal-hazırda bir çox müxtəlif dövlət qurumları ilə müzakirələr aparırıq və onlar artıq asan xidmət təcrübəsini də öz ölkələrində tətbiq etmək istiqamətində bizimlə birgə iş aparırlar. Bir müddət əvvəl biz düşünürdük ki, nə zaman bizdə bax bu cür xidmətlər göstəriləcək, amma hazırda Azərbaycanın öz modeli var. Bəli, bəli. Bu model artıq həqiqətən də bir çox dövlətlər tərəfindən də çox maraqla qarşılanır. Anar müəllim, əslində asan xidmətin ən böyük uğuru onun könüllülər sinfinin yaradılmasıdır. Yəni, bu belə bir model idi ki, bu könüllülük inqilabı əslində asan xidməti tərkibində yaranmış bir məktəb kimi oldu. Bu prinsipə qoşulan yəqin gəncləriniz fəal iştirak edirlər. Bəli, əlbəttə. Yəni, bilirsiniz, asan xidmət mərkəzləri fəaliyyətə başladığı ilk gündən gəncləri artıq öz sıralarına könüllü şəkildə cəlb edərək və bu könüllü fəaliyyətini artıq təbliğ etməyə başladı. Bu könüllülər asan xidmət mərkəzlərində bizim əməkdaşlarla bir yerdə çiyin-çiyinə vətəndaşlarımıza xidmət göstərirlər. Və bugünə kimi 5000-dən çox bizim könüllü fəaliyyətini uğurla başa vurmuş gənclərimiz var və onlar da çox sıx təmasla asan xidmət mərkəzlərindən fəaliyyət göstərirlər, çalışırlar. Təsadüfi deyil ki, biz də onların əlbəttə ki, gələcək karyeraların inkişafından da müəyyən qədər dəstək olmağa çalışırıq. Artıq onların harcısı bir 600-ə yaxın vaxtı ilə könüllü kimi asan xidmət mərkəzlərində qoşulan şəxslər indi müxtəlif dövlət qurumlarında, asan xidmət mərkəzlərində, həmçinin müxtəlif özəl şirkət və müəssisələrdə artıq işlə təmin olunub. Nəzərə alsaq ki, asan xidmət özü 9 dövlət qurumunun... Hazırda 10 dövlət qurumunun. Hazırda 10 dövlət qurumunun işini yerinə yetirirsə, bu bir növ gənclərdə maarifləndirmə işlərinin özündə. Əlbəttə, əlbəttə. Yəni hazırda 10 dövlət qurumudur. Bax, rəqəmlər nə yaxşı dəyişir, müsbətə doğru. Yəni, bu illər ərzində asan özü də asanlaşır. Elədir, əlbəttə ki, Cənab Prezident də daim asan xidmət mərkəzlərinin fəaliyyətinə xüsusi diqqət ayırır və biz ilkin fəaliyyətə başlayanda bizdə 9 dövlət qurumu tərəfindən xidmətlər həyata keçirilirsə, hazırda artıq 10 dövlət qurumu tərəfindən, həmçinin bizdə özəl şirkət və müəssisələr tərəfindən göstərilən xidmətlər də var ki, artıq hamısı bir-birindən əlaqəli, yəni siz artıq bir
məkana daxil olursunuz. Müxtəlif yerlərə getməyə ehtiyac yoxdur. Vahid məkan prinsipinə uyğun olaraq bütün xidmətlərdən rahat bir şəkildə faydalanıb, xidmətlərdən yararlanıb artıq mərkəzi tərk edə bilərsiniz. Anam, bayaq siz çıxışda qeyd etdiniz ki, sizin bu strateji planınızda hədəf həm də xarici təcrübənin öyrənilməsi və xarici qurum dövlətlərdə bu qurumunun tətbiq olunması. Bax, bu prosesi necə görürsünüz? Bilirsiniz, daha öncə qeyd etdiyim kimi artıq BMT səviyyəsində, yəni Birləşmiş Millətlər Təşkilatı səviyyəsində asan xidmətin artıq bu modelinin qəbul olunması və tanınması bir çox dövlətləri bir nümunəvi model kimi artıq paylanılır ki, misal üçün, asan Azərbaycanda belə bir unikal bir model var ki, həm korrupsiya qarşı mübarizədə, həm dövlət xidmətlərinin sahəsində çox effektiv bir modeldir. Siz də bu xidmətlərdən yararlana bilərsiniz. Və biz də bu sahəyə maraq göstərən və öz dövlətlərində ictimai xidmətlərini təkmilləşdirmək istəyən qurumlar ya bizə, ya BMT səviyyəsində, BMT vasitəsilə bizə müraciət edib bu istiqamətdə hər hansı bir ya layihələrin görülməsi üzərində müzakirələr aparılır. Hal-hazırda bizim müxtəlif Şərqi Avropalar, Avropa ölkələrindən, bəzi Afrika ölkələrindən artıq bizə bununla bağlı müraciətlər daxil olub ki, biz cari il ərzində artıq onların müxtəlif artıq danışıqlara başlamışıq və bu il ərzində biz onların müxtəlif masterklasslar, təlimlərin keçirilməsi də nəzərdə tutulub və bizim nümayəndə heyətinin bu ölkələrə səfər edərək yerlərdə bu təcrübəni artıq onlara izah edəcək, yolları göstərəcək ki, hər hansı formada biz bu işi qurmuşuq və sizə də bu məsələ yolda tövsiyə edərik. İQT dövründə əgər biz yaşıl fəaliyyət göstəririksə, elə asan xidmətin bu sahədə göstərdiyi vətəndaşlara xidmətlərdən xüsusilə danışmağa dəyər. Xatırladaq ünvanı asan.gov.az dəyişilməzdir. Hələ FM fəaliyyəti də artıq fəaliyyət göstərirmi? Bəli, yəni ötən ilin nailiyyətlərinə toxunmuşduq. Yəni böyük nailiyyətlərimizdən biri oldu ki, artıq Cənab Prezidentin tapşırığı ilə Asan radionun yaradılması da artıq nəzərdə tutulub. Yəni bu radio dövlət xidmətləri sahəsində ixtisaslaşmış bir radio olacaq. Yəni daha geniş auditoriya çıxış əldə etməklə daha düzgün və operativ məlumatlandırma və maarifləndirmə işini həyata keçirəcəyik. Çünki biz fəaliyyətə başladığımız ilk gündən daim vətəndaşlarımıza xidmətlərlə bağlı prosedur, zəruri olan sənədlərlə, dövlət rüsumlarla bağlı geniş məlumat verməyə çalışırdıq. Həm sizin vasitənizlə, sizin dəstəyinizlə, kütləvi informasiya vasitələrindən bizə çox böyük dəstək olurdu. Sosial şəbəkələr vasitəsilə artıq asan radio yaradılır. Hal-hazırda radio test rejimində fəaliyyət göstərir. İndi hal-hazırda biz onun texniki tərəflərini artıq tam təkmilləşdirdikdən sonra artıq yaxın günlərdə müxtəlif maraqlı verilişlərlə artıq vətəndaşlarımız. Bəli, ənənəvi radio, amma burada daha çox biz məlumatlandırma və maariflendirmə, informasiya yönümlü bir radio olacaq. Yəni sırf dövlət xidmətləri ilə bağlı vətəndaşlarımızı bütün, yəni mövcud olan sualları operativ şəkildə cavablandıra bilər. Anam müəllim, sizdə bir asan 2 konsepsiyası da desə belə bir mövcud olan bu nədir? Bəlkə buna bir aydınlıq gətirəsiniz. Bilirsiniz, hal-hazırda asan xidmətin fəaliyyəti vətəndaşlarımıza birbaşa vətəndaşlarla ünsiyyətdə olaraq xidmətin göstərilməsidir. Yəni vətəndaş mərkəzə müraciət edir və aidiyyatı dövlət qurumunun əməkdaşları ona birbaşa xidmət göstərir. Asan 2 konsepsiyası bu belə deyim, artıq dövlət xidmətlərinin elektron müstəviyyəyə keçməsi nəzərdə tutulur ki, yəni burada vətəndaşla dövlət qulluqçusu arasında, məmur arasında kontaktların, yəni münasibətlərin azaldılması, minimuma endirilməsi və bununla da artıq belə deyim, korrupsiya ilə bağlı neqativ halların aradan qaldırılması, bürokratik əngəllərin aradan qaldırılması, vaxt keçisi və daha operativ xidmətlərdən yararlanması. Bu yəqin xüsusi köşklər vasitəsilə hər hansı bir insan yaxınlaşır və elektron formada müraciətləri qəbul olunur. Bəli, bu həm elektron belə deyim də internet üzərindən, həm də ki belə deyim xüsusi elektron köşklər üzərindən də bu xidmətlərin gələcəkdə tətbiqi nəzərdə tutulur. Əgər bir statistika nəzər salsaq, artıq milyonlarla insanlar, səhv etmirəmsə 4 milyondan artıq yox, artıq mən belə deyəndim ki, bəyənilmə əmsalı deyəsə 100% ötüb. Biz də dekabr ayının ortalarında biz 7 milyonuncu vətəndaş müraciətini qeydə aldıq. Bəli, və biz bizim ümumi bu bazanı müəyyənləşdirdik ki, bu Sabirabad rayonu sakini idi.
biz həmin vətəndaşla da görüşdük, gənc sakinimizdə o Daxili İşlər Nazirliyi tərəfindən asan xidmət mərkəzləri çərçivəsində şəxsiyyət vəsiqələrinin verilməsi xidmətinə yararlanmışdı. Bəli, artıq 7 milyonu keçmişik və bu təkcə statistik göstərici deyil, bu həmçinin də belə deyim, vətəndaşların bizə olan etibadıdır. Çünki təsadüfi deyil ki, mərkəzlərdə aparılan sorğular nəticəsində vətəndaş məmnunluğu 98-100% arası dəyişir. Və biz də əlbəttə ki, çalışırıq ki, belə deyim, daha yüksək nəticələr əldə edək. Bu vətəndaşların etimadı, əlbəttə ki, ölkə rəhbərliyinin, xüsusən də cənab prezidentin diqqəti, yəni bizi daha da məsuliyyətimizi artırır və biz gələcəkdə daha böyük nailiyyətlər əldə etmək üçün də bizi ruhlandırır. Təsəvvür edə bilərsiniz? Bəli, bugünkü teleefirdən sonra nə qədər müraciətlərin sayı artacaq və perspektivdə yeri gəlmişkən. 2016-cı ildə bizi sayı artacaq. Asan xidmət mərkəzlərindən deyəsə ikisi də əlavə olunmalıdır. Belə deyim, bəli, iki mərkəzin regionlarda istifadəyə verilməsi nəzərdə tutulub, Masallı və Qəbələ rayonlarında. Avtobuslarımız da öz xidmətini davam etdirəcək. Artıq yanvar ayının 5-dən etibarən. Hansı gözləsinlər? Hansı bölgədə gözləsinlər? Yanvar ayının 5-dən artıq Qəbələ, Masallı və Quba şəhərində bizim rayonlarında bizim avtobuslarımız fəaliyyətə başlayıb və həmin avtobuslar həmin regionlarda, rayonlarda yeni mərkəzlər istifadəyə verilənədək orada statik formada vətəndaşlarımıza xidmət göstərməsi nəzərdə tutulub. Həmçinin artıq yanvar ayının 11-dən etibarən Mingəçevir və Salyan rayonunda da səyyar avtobuslarımız xidmətə başlayıb. Yəni, vətəndaşlarımız həmin mərkəzlərə, avtobuslara yaxınlaşıb xidmətlərdən yararlana bilərlər və biz daim yəni yeni məntəqələrə artıq avtobuslarımız, səyyar avtobuslarına getdikdə həm kütləvi informasiya vasitələrindən, həm sosial şəbəkələr, həm internet, yəni elektron səhifəmiz üzərindən vətəndaşlarımızı məlumatlandırmağa çalışırıq. Və iş qrafikinizdən qısaca olaraq istərdik bəhs edəsiniz. Çünki i̇ş qrafikimiz bizim, bəli, həftə işi səhər saat 10:00-dan axşam saat 20:00-ədək, şənbə və bazar günləri isə 10:00-dan 17:00-ədək. Onu da qeyd edim ki, bizdə artıq bir çox xidmətlər var ki, onlar qeydiyyat məhdudiyyəti olmadan həyata keçirilir. Misal üçün, ən sonuncu yeniliklərimizdən biri də o idi ki, vətəndaşlar, ümumi vətəndaş pasportlarını, yəni bu daha çox zaqran və xarici pasport kimi tanınan sənəddir, artıq qeydiyyat yəni, məhdudiyyəti olmadan, respublik üzrə qeydiyyat məhdudiyyəti olmadan onlara yaxın olan asan xidmət mərkəzinə müraciət edib həmin sənədi əldə edə bilərlər. İşinizdə uğurlar diləyirik. Təşəkkür edirik. Necə deyərlər, asan xidmət özü bir Azərbaycan brendi kimi artıq real göstərdi ki, bu doğrudan da dəyərli insanların rifah halının şəffaflığın təmin olunması, vətəndaş məmur arasında münasibətlərin qurulmasında bir şəffaflığın təmin olunmasında real göstəricidir. Təşəkkür edirik. Sağ olun. Sizinlə sağollaşırıq. Tamaşaçılarla hələ vidalaşmaq niyyətində deyilik. Biz artıq proqramımızın 3-cü saatındayıq. 3-cü saatındayıq və bu səhər biz Mirzə Babayevı yad edirik. Yaxşı olardı ki, onun ifasında daha bir musiqi nömrəsi dinləyək. Bülbüllər nəğməsi